Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Deməli, bir gün biz iş adamı el arasında bədbəxt Rasim kimi tanınan Rasim müəllimin ofisindəyik. Rasim müəllim bizə vətəndaş iş adamı Xəyyəm kişi kimi tanınan Kərimov Xəyyəmla bağlı məsələ aydınlıq gətirmək üçün bizi bura dəvət etdi. Rasim müəllim, xoş gördük. Xoş vaxt olun. Rasim müəllim, nə ilə bağlıdır bu Xəyyəm kişi ilə sizin bu aydınlıq gətirə bilmədiyiniz məsələ? Rüşən müəllim, birincisi, xoş gəlmişsiniz. Çox sağ olun. İkincisi də ki, bu Xəyyəm kişi deyilən şəxs var. Bu adam böyük biznesmenlə məşğuldur. Bu, mənə bir günləri Peterdən zəng elədi ki, mənə bir 10 vaqon pomidor lazımdır. Bu 10 vaqon, bağışlayın, necə əsəbiləm deyə. Narahat olma. Necə həyəcanlıyam. Bir 10 vaqon pomidor lazımdır, mənə 10 vaqon pomidor göndər. Bunu da yığdım, düzəltdim, hamısını düzdüm, qoşdum, göndərdim. Hansı rayondan aldın? Şəmkir rayondan almışam. Bizim, bilirsiniz də, dünyada tanınmış yerdir Şəmkir. Azərbaycanın gözü olan yerdir. Azərbaycanın el hamısına qurban olaq. Amma Şəmkir də ki, bilirsiniz ki, Azərbaycanın gözü, dünyada tanınmış bir yerdir. Pomidorundakı vətəni. Bəli, bəli, bəs nətər başımızdır. Nəysə, bunu düzdüm, qoşdum, göndərdim. Buna dedim ki, qardaş, nəsə, onun baxın, sana mal göndərmişəm. Heç olmasa, ona bir deyir. Dedi, problem yox, narahat olma. Xəyyəm kişi telefonda mənə deyir, hamısı. Nəysə, gəldim. Buna dedim, bəs muhabbi, bu göndərdi bir dəfə muad, 4 muad. Summa nə qədər olub o pişir sizin aranızda? O pişir summa, haradasa 50 min dollarlıq maldır. 50 min dollarlıq? Bəli, 50 min dollarlıq maldır. Buna dedim, muhabbi göndər, gətdi 4 muad göndərdi bir dəfə, çəki də özümdə də. Bank yolu ilə göndərib? Bəli, bəli, bəli. Bir dəfə də 8 muad göndərib, bir dəfə də 10 muad. Çəklər də məndədir. Göstərə bilərəm. Var, sübut kimi var, göstərəm. Bəli, bəli, sübut üçün bunların hamısı buradadır. Cəmi şəkildə nə qədər beh göndəribsə? Cəmi 22 manat makul göndəribsə. 22 manat. 50 min dollara qarşı. 50 min dollara qarşı. Cəmi cümün bana, deyə bu da bunun çəkləridir, qardaş. Bax, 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 hamısı buradadır. Baxa bilərsiniz, Elşan müəllim. Bax, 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 buradadır hamısı. Bax, bax, qardaş. Göstərəm ki, aydındır, aydındır, müəllim, aydındır. 22 manat beh verim bana. İndi də bunu mən tapa bilmirəm, bunu zəng edirəm, gəh telefonu götürür, gəh telefonu götürmür. Nəsə, indi götürübdür telefonu, deyirəm, bəs mənim pulum, bəs sən bilirsən ki, Şəmkir rayonu mən, oğlanlar var, oradakı bir kəlmə söz verdinsə, bir kəlmə sözü aldınsa, o cəmaat elə bir cəmaatdır, gələk onu eləyəsən. Mən də onlara söz vermişəm, indi mən bu pulu nə təyirəyim, bu mənə qayıdır ki, zəng edib telefonla deyib ki, sana 28 manatda pul göndərəcəm, qutardı, getdi. 500 min dollar da mal göndərəcəm. 50 min dollar. Bəli. 50 min dollar. 500 min dollar. Əvvəl çıxınızda 50 min dollar dedi Rasim. 50 min dedim, yox, 500 min dollardır. Mükəmməlim, 500 min dollardır bu. İndi bu adam mənə 28 manatda dedi pul göndərəcəm. Bununla da qutardıq da. Get hara, əlim çatır, nə ayırsan, mal batıbdır, nə eləyibdir, deyirəm, mən bilmərəm. Bəs yaxşı, mən sizi dəvət eləmişəm, bu işə bir aydınlıq gətirəsiniz, xaric eləyirəm. Rasim müəllim, Xəyyəm kişi özü sizlə telefon əlaqəsi yaradıb. Bəli, bəli. Bax, indi bu məsələyə konkret nə deyir? Konkret olaraq deyir ki, mal batıbdır, mal necə olub, bilmirəm, 22 manatda deyir, göndərəcəm, qutardı, getdi. Deməli, 500 min dollara qarşısa cəmi nə qədər pul göndərir? 28-22. İyi, bağışlayın, qoyursan, baxmışsan, baxın, bu da deyib. Hə, deməli... 28-22, 50 manat. Bəli, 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 bəli. İndi 50 manat məbləh nə sizə deyir ki, yəni sizdən mənim... 50 manat məbləhini deyir ki, bu 500 min dollarlıq dəyən balıq, ölmə gülməli yəni, bağışlayın. Mən üzr istəyirəm. Bu Şəmkir bəyat edində, bu Şəmkir cəmatda o qədər sözünə düz, qabiliyyəti, mədəniyyəti. O qədər etibarlılığı var ki, bu adam mənə bir belə malı etibar edibdir.
Bəs indi mən buna nə cavab verəcəm? Mən sizi onu qədər dəvət eləmişəm ki, mənim bu işimə bir aydınlıq gətirəsiniz. Rasim müəllim, çox sağ olun ətraflı məlumatınıza görə. İndi biz Xəyyam kişi ilə özümüz şəxsən bu barədə bu məsələyə bir aydınlıq gətirib, sizə inşallah məlumat verərik. Təşəkkür edirəm, qardaş. Çox sağ olun, Rasim müəllim, çox sağ olun. Çox sağ olun siz də. Salam mələk ki, Xəyyam kişi, xoş gördük. Xoş gördük. Yeni ofisində mübarətdir Xəyyam kişi. Xəyyam kişi, biz təxminən 2 gün əvvəl bu bədbaxt Rasim kimi tanınan biznesmen ofisində idi. Sizlə bağlı bizə müraciət edibdir. Bəs Xəyyam kişinin verəcəyi var mənə, vermir. Bax, məsələyə xahiş edirəm, bir aydınlıq gətirərdim. Bu nə ilə bağlıdır? Bunu niyə vermirsiniz bədbaxt Rasimin pulunu? Onun pulunu mən yer eləməmişəm. Ona mən 3 dəfə darbada pul göndərmişəm. Cəm şəkildə nə qədər pul göndərmişsən? 15 manat bir göndərmişəm. 15 manat bir göndərmişəm. 20 manat da bir göndərmişəm. 50 manatını göndərmişəm. Mən də təzənin durub mənim 500 min dolları söhbətini edir. Aytdı. 500 min nə şeydir? Mən onu bir dəfə bir yer onu mən yaşırıq eləmişəm, o yaşırıq qabanda durub 500 min söhbətini edir. Uzaqbaşı Şəmkir uşaqlardır. Ona pul ödəməlisənsə, birinci qapında tranzit 412-in var, Moskviç. Ham barmaqla göstərir onu, o maşını. Aparsat, ödə. Sonra əlini düşsə, qırıq-qırıq ödə. Ondan yanı yer gəlsə, göstərək ki, sən həvəsirsən o pulu verməyə. İmkanı gücə çatmır. Onlar elə oğlanlar deyil. Üstünə xət çəkəs oğlanlardır. Hə, durub o, onu mən özüm üzbə surat, onu mən nə dəyəcəkdim biləm də. Çünki ona elədiyim hörmət düz deyək kişi elədiyin deməz, başa qalmaz. Onun burnundan gəlməsin. Molla Elmanın qaynatasının 40-ında mədəmdə biraz nasazlıq var idi. Öz döyüğü payımı verdim ona, özüm yemədim. İndi onun qarşısında dur, mənə 500 min pul söhbət edir. İndi sən Xəyyam kişi, indi 500 min dollar da az pul dəyərdən, indi o da söz verir ki, gərək o da dediyi vaxtda apara pulunu çatdıra. Yox da, mənim o yaşırım qalanda 500 min nə şeydir ki? İndi iddia edir ki, yoxumdur, yəni olsa verərəm. Xəyyam kişi ilə mən 500 min dollar söhbət eləmək. O əlindən gələnə əsir gəlməsin, o maskı üçün də satsın. Ev yoxdur, ona mən bir zapı təşkil edirəm, onunla gezər. Amma ödəyə bilməyəcək, yenə deyirəm, üstünə xət çəkəcəklər. Yəni, belə, Şəmkir uşaqlar sənə xətrini istəyir də, belə demək istəyir. Xətrimi istəyir, ya özüm bir zəng edirəm, deyirəm ki, belə-belə. Yəni, son dərəcədir ödəsi, ödəyə bilməsə, özüm zəng edirəm, deyəcəm də çatdıra bilmir, mümkündür. Orada da üstünə xət çəkəcək, heyrə mərd oğlanlar da olur. Hmm. Mənlə dostlar, yoldaşlar, çörək kəsmişik, çörək əhliyən oğlanlar deyil onlar. Lap yaxşı, tək ki, Xəyyam kişi, aranızda mübahisə olmasın. Də, olmaz, olmaz. Mən də istəyirəm ki, aranızda mübahisə olmasın, sən də iş adamısan, o da iş adamıdır. Aranızda da külli miqdarda, yəni dövriyə olur. Yəni bu işi könüllü qaydada yola versən, daha gözəl olur. Sən ol burada canım üçün bir qram problem olası deyil. Sən o söhbət. Burada problem olası şeydir. Yəni o, elə belə oğlanlarla kontakta girmək var. Yəni, Humanist mədəni oğlanlardırlar, güzəşdə gedənirlər. İnşallah. İnşallah bağışlayarlar. Əgər orada biraz narazıq olarsa, onlar mənim dostlarımdır hamısı. Zəng eləyərəm, yəni bilsələr ki, vəziyyət bir yerdədir. Bu da indi bədbaxt Rasimdir, vəziyyəti belədir, güzəşdə eləyirlər, belə 100%. İnşallah, tək ki, mehribançılıq olsun Xəyyam kişi. Narahat olmasın. Yəni, gənə deyirəm, onlar çox humanist, belə ürəyə açıq, ürəyə yumuşaq insanlardır. Allah canlarını sağ olsun. Belələrini çox güzəşdirirlər, yoluna qoyurlar, çıxa gedir. Əlbəttə, biz də fəxr eləməliyik ki, bizim Azərbaycanın elə oğlanları var. Mərd oğlanları var. Heç nə, Xəyyam kişi, Allah canınızı sağ eləsin. Hə, maşallah, əynim başında görürəm ki, imici dəyişmirsən, Xəyyam kişi, belə keçmişsən sporta.
Nədir bu? Xeyirli olsun. Hardan almışsan? Papağı zadı belə qeyradidir. Bunu da Gəncə uşaqlar göndərir. Rüfət adında oğlandı göndərir. Elə mən də pay verirdi. Sağ olsun, var olsun. Qoymuşam başıma, qəşək payız papağıdır. Daf gözəl. Mövsümə uyğun da həmçi. Hə, mövsümə uyğun. Yəqin sən də Rüfətə nəsə bir bağışlayarsan da, bir gəmidən, helikopterdən. Nə də gəmi, gəzmək üçün helikopter verəcəm. Dədə o bağışlayacağım. İndi bir yaxınlarda ad günüdür o. Oraya gedəcəyəm. Elə özüm o helikopterlə gedəcəyəm. Elə saxlayacağım, onun da proşəsbəsi var. Rüfətin var özünün helikopter proşəsbəsi? Da evin üstündədir, villanın üstündədir. Hə, maşallah. Yenəcəm ora, şoförüm də maşınla elə bir dalımıza gələcək də. Mən də iştirak eləyəcəm ad günündə, təbrik eləyəcəm. Padarkamı da verəcəm. Heç nə, xəyəmşi. Maşallah, gözəl dostlarım var, xəyəmşi. Bəli, bəli, Allah hamısının canı sağ eləsin. Allah hamısının ömrümüzün eləsin. Bütün Azərbaycanlara salamı göndərirəm, qucaq-qucaq. İşlərində, işləri uğurla geçsin. Allah onları mərdimazarlardan uzaq eləsin. Amin, inşallah. Allah onların başının üstə olsun. Amin, inşallah. Çox sağ ol, xəyəm ki. Təşəkkürümü bildirirəm. Çox sağ ol. Və mən... Ürəyim qurban. Bütün millətimə. Qurban olun, mən qurban olun, xəyəm ki. Yer üzündə bizim millət kimi bir-birini sevən, bir-birinə dayaq, bir-birinə arxa durən millət yoxdur yer üzündə. İstiqanlı. İstiqanlıdır. İstiqanlıyıq. Bənə, qurban olum millətimizi. Söz deyirəm. Bir nəfəri qoymazlar axsıya. Allah bir nəfəri yıxılı qoymazlar, üzü qulu qoymazlar. Dikəldirlər. Azərbaycan xalqı, Azərbaycan xalqı. Həmişə subut eləyir. Dünya görür. Azərbaycan xalqı tək özlərini, öz millətinə yaxşılıq eləmir. Azərbaycan xalqı qeyri bir dövlətin vətəndaşlarına əl açırlar, qucaq açırlar. Mən fürsətdən istifadə edib bütün Azərbaycanı, istər ölkəmizdə yaşayanlar, istər qərb ölkələrimizdə, İndi ad-badı xəyəm ki, çatdırıq deyə bilmir, ümumi deyirik də, Azərbaycan xalqı qanında Azərbaycan qanı axan hər bir soydaşımızı salamlayırıq, Allah onlara can sağlığı versin. Mən bütün səni izləyənlərə də buradan müraciət edirəm, əziz dostlar. Bax, şərh bölümündə hamı yazır ki, Erşan bizə hesab nömrəsi, ölkə daxili. Bax, əziz dostlar. Xəyyəm kişinin liboy bir videosunun hamısının arxasında birinci şərx. Ən birinci şərxdə ölkə daxili hesab nömrəsi var. Bank Respublika yazılıb. Xəyyəm ki, bax, sənə dəstək olmaq istəyir hamı. Bütün izləyəcən sənə dəstək olmaq istəyir. Bax, dünənki videomuzda, o evin bünövrə videosunda tək 1000 adam şərx yazıb. Səhərə qədər mən o şərhləri oxumuşam, Allaha and olsun səhərə kimi. 1000 adam, bax, dəyədə bilərəm, kimlər nələr təklif edir. Bax, sənin əsgər yoldaşın çoxlu-çoxlu salam deyir, əsgər yoldaşın. Ağdamlıdır, Ağdam uşaqları dəyişək dərəcədə salamları yazır, Gəncə uşaqları. Bax, analarımız, bacılarımız səni təbrik edirlər. Bax, ev görüntüsü münasibətlər. Bax, Allaha and olsun, bax, neçə dənə analarımız yazır ki, xəyəm kişinin evinin görümünə xala denlik gətirəcək, televizor gətirəcək. Bax, neçə insan yazır ki, saysam putarmır. Xəyəm kişi evinin kubikini gətirəcəm, xəyəm kişi evinin simentini gətirəcəm, xəyəm kişi evinin gəlib üstünü vuracaq. Bax, tərtərdən zəng eləyiblər ki, bax, sən Allah eşən, xəyəm kişinin evinin üstünü biz gəlib vuracaq. Bax, o insanlara dərin təşəkkürümü bildirirəm. Bir də dostlar, bax, təkrarçılıq olmasa, xəyəm kişiyə əgər kim dəstək olmaq istəyirsə, şərh bölümündə, birinci şərhdə, bax, Azərbaycan Online bizə dəstək olur bu işdə. Fürsətdən istifadə edib, Azərbaycan Online kanalının rəhbərinə özlərin təşəkkürümüzü bildirəm ki, xəyəm ki, sağ, yəni, əvvəldən sənin bütün bu videolarında bizə böyük dəstək olubdur. Bax, orada əziz izləyicilərimiz, birinci şərh bölümü. Bax, birinci şərh bölümündə qeyd olunubdur. Azərbaycan Online-də
bank respublika, ölkə daxili xəyyam kişiyə kim kömək etmək istəsə, ölkə daxili həmən hesab nömrəsinə müraciət etsin, xaricidən də, yəni ölkədən daxil, ölkədən kənarda kim əgər xəyyam kişiyə dəstək olmaq istəsə, bax, mən mobil nömrəmi deyirəm, bax, xəyyam kişi, 420-81-43, 050-420-81-43 nömrəsinə əlaqə saxlasın, mən öz şəxsiyyət vəsqəmi həmən insana göndərəcəm, xəyyam kişiyə də dəstək olacaq. Bir daha təbrik edirik, bir daha xalqımızı qucaq dolu salamlayırıq. Yaşasın Azərbaycan.